Oradan bir nəfər danışa-danışa bizim dillə. Danışa-danışa üz aşağı düşür. Mən Sumqayıtdanam. Sumqayıtda böyümüşəm. Mənlə bir nəfər danışsın. Düşmən, yenə dedim ki, cənub hissəsinə tüm qüvvəsini cəmləmişdi ora. Biz 9 kilometr yarım yolumuzu uzatdıq. Gecə başladıq hərəkətə. 300 nəfərdən çox olardı ki, bəlkə dedim ki, elə 101-151 başladılar bunlar oradan çıxmağa. Mənim özümün 6 nəfər şəxsiyyətim var idi. 6 nəfər şəxsiyyətdən bir taborun tərkimdə hərəkət edirdim. Çünki mənim orada işim tamam başqa idi. Düşmən snayperi mənə ateş etdi. Dəbilqəmin üstündən 2 sant aşağı geçsəydi başıma gələrdi. Dəbilqənin üstündən dəbilqəni yüz tərəfini dağıtdı və zərbədən yerə çırpıldım. Zərbədən yerə çırpıldım. Elə bildim şəhid olmuşam. Elə bildim şəhid olmuşam. Kəlmə şahadətimi gətirmək istəyəndə arxadan yoldaşlarım məni çağıranda gördüm ki sağam. Sağam və bunlara dedim ki özünüzü snayper buranın nəzarətdə saxlayır. Siz özünüzü ölüyə vurun. Güya ki siz də ölmüşsünüz. Və buradan 8-10 dəqiqə gözləyəndən sonra 1 metr silahımızı qabağımıza qoyub həmin istiqamətdə başladıq. Yuxarıda köhnə səngərlər var idi. Ora tərəf hərəkət edib durub ani anda keçib səngərsin mövqələndik və düşmənin mövqələrini atəş edib oradan yoldaşlarımızı təxliyəsini etdik. Tunellərdən onların 75 nəfər girdik, daxil olduq. Tunellərin içərisində onların nəyi yox idi? Bu 30 illə onlar ancaq istehkamların güclədiblər. Həmin tunellərin içinə betonlar döşüb, həmin betonlar tunellərin içərisində texnika rahat hərəkət edir. Qabaqlarında kamera vardı ki, adi titrəməklə hansı istiqamətdəsən baxır. Titrəmə datçıqları yerə basdırılıb. Adi sıçan gəlsin belə, onun ayağının səsindən başlayır kameranın həmin istiqamətə dönməyə. Və onlar orada monitorun qabağında baxırdılar ki, dəzgahların üstünə birləşdirilmiş silahlar var idi. Onlar orada baxırdılar ki, əgər insansa canlı qüvvədən istifadə etmədən otururdular, başlayırlar düyməni basıb silahdan ateş eləməyə. Çünki kameranın hər bir şey görür. Biz kameraları da məhv etdik, ondan sonra rahat da girdik. 75 nəfərə nəsir götürmüşdük. Və düşmənin döyüş əzmini orada qırdıq və növbəti tapşırıqlar istiqamətində başladıq hərəkət etməyə. Biz bir gecədə 30-35 kilometr hərəkət edirdik. Düşmən artıq səhər ayranda görür ki, hakim nöqtələri tutmuşuq, müqavimət göstərmək istəyirlər, alınmırdı. Artilleriya ilə, aviasiya ilə başlar bizi atəşə tutmağa. Amma xüsusi nəqli qüvvələrin bir belə təlimləri bu müharibə vaxtı özünü göstərdi ki, xüsusi nəqli qüvvələr nəyə qadirdi. Mən düşmənlərə demək istəyirəm ki, nəinki xüsusi nəqli qüvvələrin müharibədə onlarla döyüşü, xüsusi nəqli qüvvələrin təlimləri belə onları ölümü xatırlatsın. Biz hakim nöqtələri tutandan sonra düşmən özü məcbur qalıb, öləni ölürdü, qalanları əsir düşürdü. Geridə qalanları oranı köpüçasına tərk edib hamısı gedirdi. Silah sursatını bıraxırdı. Silah sursat, yeməkləri. Biz demirik ki, yemək təminatını istəmirdik gəlsin. Elə düşmənin səngərindən nə ki təminatları vardı, onlardan istifadə edirdik. Sursatımızı da oradan dolara istifadə edirdik. Silahlarından istifadə edirdik. Elə bir ki, bizim üçün qoyub gedirdilər rahatca. Biz də onlardan götürüb özlərinə qarşı istifadə edirdik. Elə özümüzə də ləzzət edilir. Çox gözəl, irəliyib, rahat da gedirdik. Cəbrəl istiqamətində başladıq hərəkət edəməyə. Orada Cəbrəl istiqamətində onların bir hərbi hissəsini onları başladıq çıxartmağa. Məcbur edib, qoydular, qaçdılar. Həmin istiqamətdə düşmən, biz deyirik ki, düşmənin artilleriyası belə dəqiq vurur. Mən onların aşkar etdim. Bir neçə yerdə gördüm ki, düşmən tam dəqiq bir yerin koordinatını çıxardı və ora orientirlər yazıb. Orientir 5, 6, 7. Orientir 5 istiqamətində onların
artilleriyasından bize ateş geldi. Ve yoldaşlarıma dedim ki, bunlar her bir arendinin tuşunda bize ateş edecekler. Çünkü oran tam dəqiq koordinatlarını çıxardıblar. Ora ateş edecekler, oralardan ehtiyatlı olun. Qabağın bundan haberi yok idi ve kaça-kaça geldim qabağa. Bir yoldaşımız da vardı, zabit yoldaşımız. Ondan ki, qabağa da haber edilir. Bunlar her bir yeri arendin edilirler. Biz bu arendinlerin yanındakında bunlar bize ateş edecekler. Ve ehtiyatlı olsunlar. Qaça-qaça gəlib qabaq tərəfi mövqələndikləri yerdən çıxartdım ki, buradan durun, indi bura atış edəcəklər, bura orientir 9-dur. Bunları buradan çıxardıb, aşağı salmışdım, özüm olan atışına düşdüm. Həmin vaxtı mərminin özüşünü özüm gördüm. Mərminin partlayışında həmin vaxtı mövqələndikləsində 3 dənə qəlbə. Sifətimdən, başımdan, belə ki, qaşımın üstündən dəymişdi. İşte bir yardım gösterildi, təxliyə olunma istemedim, dedim ki, döyüşe devam edeceğim, belə də gedəcəm. Rabitənə xəbər də verilsin, dedim ki, ehtiyac yoxdur. Mən ancaq döyüşe devam edeceğim. Və özüm Hüseynimin yerine də devam etdim. Cəbrail istiqamətində düşmən başladı. Əks hücuma keçməyə 11 dənə tankla gəlir. 11 dənə tankla. Bizim bölmələrimizdə bir-birinə paralel olaraq başladıq irəlləməyə. Və arxasından yenə də yüngül zirehli texnikalar gəlirdi, BMP-ləri gəlirdi, canlı qüvvəsi gəlirdi. Birinci gələn 11 dənə tankın 5 dənəsini spike-larla vurmağa nail oldu. Vuran kimi bunlar qorxudan 6 dənə tankı qoydular, özləri qaçdılar. Başlılar geri çəkilmək, BMP-ləri tam əks dönüb canlı qüvvəsi, hamısı başlılar geri çəkilməyə qaçmağa. Və belə deyil, Allah'ın köməkliyi ilə Cəbrail da azad olundu, ələ keçdi. Növbəti tapşırığımız, istiqamətimiz Hadrutun azad olunmağı idi. Düşmən Hadrutu verməmək üçün bütün canlı qüvvəsini demək olar ki, yığmışdı. Hadrutun cənub hissəsinə. Onlar bizi cənub hissədən gözləyirlər. Cənub hissədən gözləyirlər, ona görə çox yerləri, hansı ki yaşayış yeri vardı, hərbi hissələri vardı, oraları boşaldı, dağlara, harda hakim nöqtələri vardı, oralara çəkilmişlər. Biz gecə hərəkət edirdik, günüz vaxtı maskalanını görsəm, gecə ən azından heç olmasa onların zarjvalkasının işığını belə görürdük. Görürdük. Onlar özləri də bilmədən işıq maskalanmasını pozurdular və bizim müşahidəmizə düşürdülər. Müşahidə edirdik, baxırdıq ki, bunlar burada hansı say tərkibində ola bilər. Və biz istiqamətimizi dəyişik müxtəlif yerlərlə hərəkət edirdik. Həmin vaxtı topların səsini eşitirdik. Bu toplar bizim yolları nəzarət edirdilər. Ateşleri kəsilmirdi. Yolu o dərəcədə vururdular ki, texnikanın hərəkətinə son qoymuşlar, məhdud eləmişlər ki, texnika hərəkət edə bilmirdi. Bütün dərələrdə onları axtarırdıq ki, onlar bir dənə əlimizə keçsin. Hansı dərəyə baxın, səsi gəlir, artilleriyanda səsi burada gəlirsə, burada ateş olunursa, o mərmin uçuşundan yanından gəlib keçsin, elə bilsən ki, buralarda ateş olunur. Amma ki, orada müəyyən bir məsafı var ki, fərz edək ki, Hadrutda atılan topu biz elə bilirdik ki, Hadrutdan bəri belə deyildi, Hadrut Cəbrail istiqamətində oralarda hansısa bir dərədədir. Yəni o dərəcədə səsi elə gəlirdi. Gözümüz görə görürdük ki, ancaq yolu nəzarət edirlər, istəyirdik ki, bunları nəyə tapıb məhv eləyək. Və Hadrutun müəyyən hakim nöqtələrinə gəlib çıxdıq, oranı işarlayıb oturduq orada. Orada baza bölgəsi qurduq, səhərin açılmağını gözlədik. Səhər açıldı, oralarda təm nəzarət elədik və giriş planını planladıq ki, bu başdan yox, çünki düşmən, yenə dedim ki, cənub hissəsinə tüm qüvvəsini cəmləmişdi ora. Texnikalarını, canlı qüvvəsini hamısını cəmləmişdi ora. Biz 9 kilometr yarım yolumuzu uzatdıq. Gecə başladıq hərəkətə. Çox çətin yollarla keçdik. Və özümüz istədik ki, harobdan istifadə olunsun. Harobun səsi gələndə düşmən qaçıb sıçan deşiyi axtarır ki, geçsin özünü soxsun ora. Harop sadəcə olaraq neyirdi? Səs salırdı. Bunlar qaçıb gizlənirdilər. Bizim əgər olabızın səs maskalanmasını pozaq belə eşitmirdilər. Biz Hadrutun gəldik şimal istiqamətinə. Hadrut
Xankəndi istiqamətində yol var idi, o yolu. Və o yolu keçib, orada hakim nöqtələr vardı ki, biz oranı tutmalı idik. Müəyyən məsələn, bölmələr vardı ki, o bölmələr tərkibində biz həmin hakim nöqtələri ələ keçirdikdən sonra mərzul eləməliyik yuxarı komandanlara ki, nöqtələr əlimizdədir, fəaliyyətə başlamaq olar. Hadrutun şimal istiqamətinə çatdıq və orayla o qədər də setkalar toxuyublar ki, o setkaların elə hamısını bir-bir kəsə-kəsə gəldik kəndlərinin, o başdakı kəndlərindən keçib, gəldik Füzuli istiqamətinə, Azərbaycan gedən bir torpaq yolu var idi. Oranı qalxdıq, müəyyən bir yerdə mövqət tutduq, yolu Hadrut Xankəndi yolunu, Hadrutdan Füzuliyə gedən belə deyək, torpaq yolu nəzarətdə saxladıq. Və orada mövqələndik. Çox bir az say tərkibimiz vardı bizim. 20-25 nəfər idik. Səhər açılırdı. Düşmən uca gördü ki, bizim bölmələr, bunlar haradan gözləyir, biz harada gəlib dayanmışıq. Başladılar bunlarda şuqaniyə yaranmağa. Atışmaları, polisləri, hamısı qaçışdı bir-birinə. Hadrut rayonundakı bütün hamısı hərbiçilərlə dolu. İki dənə hərbiçilər var idi. Hərbiçilərlə dolu idi. Hətta bunlarla bir yerdə polislər də qalmışdı. Hamısı silaha qurşanıb, bunlarla bir yerdə çinçinə başında döyüşməyə. Qərb hissədən, Hadrutun qərb hissəsindən bölmələr, müəyyən bölmələrimiz başladılar fəaliyyətə. Biz Hadrutun şərq istiqamətindəki yüksəklərin yolları başladıq öz nəzarətimizi saxlamağa. Atışma düşəndən bir yarım saat, 40 dəqiqə keçmiş ki, gördülər ki, Hadrutun bütün yolları bağlanıb, düşmən şuqaniyə düşüb başladılar Hadrutdan çıxmağa. Birinci başladı o axtardığımız top heyəti. 4 dənə top heyəti başladı düz mənim yerləşdiyim yerə nəzarətim olan bölmənin yanında başladılar yolla hərəkətə. Biz onları çox yaxına bıraxdıq. Yaxına bıraxdıq. Onlar bizi görəndə atəş etmək istəyəndə çox yaxın məsafəmiz var idi. Onları orada məhv etdik. 4 topun heyətini orada məhv etdik. Belə bir şey arzumuza yerin etdik ki, biz bunları nə qədər vaxtda axtarırdıq. 300 nəfərdən çox olardı ki, bəlkə dediyim ki, elə 101-151 başladılar bunlar oradan çıxmağa. Silahlı, silahsız, qorxudan uca başladılar çıxmağa. Müəyyən bilirsən, biz ikiyə bölündük. Birimiz əsas magistral trasın üstündə mövqələndik. Mən mövqələndim bulağın yanından torpaq yolundan Füzuliyə gedən yolun üstündə. Orada şəxsi mövqələndirdim və düşmənin yaxınlaşmağını gözlədik. Biz onları çox yana bıraq, onlar meyitlərini görməsin üçün sağa-sola çəkmək ki, meyitləri görməsinlər. Ki, çox yaxına gəlsinlər. Amma say tərkibimiz onlardan çox az idi. Torpaq yolundan başladılar hərəkət etməyə. Orada dərədə var, böyük bir dərədir, içərisində bulaq var. Gəldilər bulaqdan da su içib, dərənin içərisində görsənməmək şərti ilə bunlar başladı hərəkət etməyə. Gör, buradan tam təhlükə çıxacaqlar. Meyitlərini görən anda bunlar işi başa düşdülər və başladı hər yer atış eləmək istəyəndə mənim atəşxanamda başladı atəş olunmağa. Atəş açılandan sonra düşmən yenə də öz mənfur o hiləgər niyyətini əl atır, təslim olmağı deyir. Deyirsən, təslim ol, yenə başlayır atəş eləmək. Və bizi də çıxılmaz vəziyyətdə qoydular, biz bütün atəşimizlə, deyirəm sənə o dərənin içərisindən 6 nəfər sağ çıxdı, 1 nəfər yaralı olmaqla qalan hamısının meydi orada qaldı. Setqaların dibi, dərənin qırağı, yolda bütün düşmənin meydi qaldı və Xankəndindən gələn maşınlarda başlar özlərini onun içərisinə atmağa, yaralıları mindirirlər, başlar daşmağa. Və növbəti yoldaşlarımız da həmin istiqamətdə başlarlar olan yolunu kəsib atəş eləməyə. Bütün canlı qüvvədən 6 nəfər belə demək olar ki, sağ qaldı. Və neçə gündəki ərazidəyik, hərəkət edəyim ki, hər gecə biz 30-35 km, 40 km belə deyim ki, hərəkət edirdik.
Xüsusiyyətli qüvvələr az ola bilər, çünki onun təlimini görüb. Yuxusuz ola bilər, onun təlimini görüb. Yəni biz belə bir şeylərə dayanıqlıyıq. İradəmiz möhkəmdir. Həmin istiqamətdə yuxarıda komandanlarla başladıq mövqeylənməyə. Düşmən Füzuli istiqamətindən qaçan, Hadrutdan çıxan ancaq gələ bizim istiqamətlərdən hərəkət edib gedirdilər. Və biz onların hərəkətinə mani olurduq. Neçə dənə kamazlarını keçidiyələ, silah dolu, içində min atanları, mərmisi, canlı qüvvəsi, hamısı məhv olunurdu, qaçan, canlı qutaran qaçırdı. Bir maşın yenə də silahlarını tutduq, Hadrutun elə komandirin özü maşınını, pikabını, yoldaşlar gətirdilər, arxası dolu silah, xəritələr nə qədər götürdük, orada nələr qeyd olub, hamısını gördük və onu, hamısını təqdim elədik. Biz 5 gündən çox idi ki, yəni az idik, amma fəaliyyətlərimizi icra edirdik və yüksəkliyə doğru hərəkət edirdik ki, həmin yüksəklər də ələ keçirək, onların orada radar sistemi var idi. 1464 yüksəkliyində, 1462 yüksəkliyində. Biz meşələrdə yenə onları axtarırdıq, onların qruplaşmasını və yaxud da ki, hücum edirdilər, hücumların qarşısını alırdıq, bir nöqtədən digər nöqtəyə gedirdilər, kömək göndərirlər, o köməklərin qarşısını alırdıq və bütün bunlar haqqında da yuxarı komandanlığa məruz edirdik. 5 gün açsız, 5-ci gün idi ki, bir bölməmiz tərəfindən bizə su gətirildi. Su gətirildi. Çünki digər bölmələr Hadrutun içinə girmişdi. Çünki 5 gündür ki, oradadır. Çünki orada təmizləmə işləri idi, keçirilirdi. Düşməndən ələ keçirirdik, məsələn, danışdırırdıq. Deyirdilər ki, Hadrutda bir general gizlənib, hər evdə də 2-3 nəfər var. Biz deyirik ki, bu canını qorumaq üçün deyir. Amma həqiqətən də Hadrutda çox canlı qüvvə gizlənmiş. Qorxulardan qaçıb bütün podvallarda demək ki, 2-3 bölüşüb gizlənmişdilər. 5-ci günü suyu gəldi, 6-cı gün bizə təminat gətirən maşına pusqa atdılar. Və biz də cavabı olaraq müəyyən bir qrup hazırladıq, onların arxasına göndərildik. Onlara pusqa atan qrupu, qruplaşmanı məhv etdirdik. İçərilərində ən qocası 83 təvəllüdü, mən onu baxdım vəsiqəsində 83 təvəllüdü idi. Hadrutun bütün yüksəklərini ələ keçirdik. Ələ keçirdikdən sonra başladıq onları biz milli orduya təhvil verməyə. Milli orduya təhvil verdik, aqlar təyin olur, biz aqlardan təhvil, onlara təhvil verirdik, düşməndən ələ keçirdik, bütün silahları da onlara təhvil verirdik ki, düşmənin alıb öz silahlarından özlərinə qarşı istifadə etsinlər. Hamısı təzə silahlar idi, biz onları hamısını milli ordunun əskərlərinə verirdik ki, onlar ondan istifadə etsinlər. Və bir günlük, cəmsi bir günlük biz istirahət üçün Hadrutu təhvil verdikdən sonra bölmələrimizə baza bölgəsinə qayıtdıq. Bir gündən sonra növbəti tapşırıqa Tuğ istiqamətinə hərəkət etdik. Biz gecə Hadrutdan çıxıb təyin olunmuş marşrutlarla hava şəraiti çox pis idi. Hara baxsan düşmənin postu, düşmən hər yerə səpələnmişdi. Təyin olunmuş marşrutla İskinli dumanlı havaydı, kəşfiyyat havası deyirlər. Başladıq hərəkətə. 35 kilometr, 40 kilometrə çox yol gedərdik. Gəldik səhər açılanda, Tuğ kəndi istiqamətində Tuğun aşağısından keçən bir kiçik bir çay var idi. Bulaq suları gəlib oradan keçirdi. Ora çatdıq, ora çatanda düşmənin əsgərləri, düşmənin avtomobilləri səsi eşidilirdi. Səhər açıldı, səhər açılanda biz başqa bölmələr müəyyən 702 yüksəkliyi var ki, o yüksəkliyə doğru hərəkət edəndə düşmənlə orada təmasa girmişdilər. Təmasa girmişdilər, düşmənin santarkası, yəni düşmənin santarkasını biz sıradan çıxartdıq. Kamaz avtomobillərini, üzüm sahəsinin içərisində olan bütün mülki maşınlarına qədər hamısını qoydular. Nəyə görə? Üzüm sahəsinin içərisində olan mülki maşınlar, avtomobillər deyirəm, yük avtomobillər deyirəm. Çünki onların hamısının içərisində min atanlar var idi. Min atanlarınla avtomobilin arxasında ona görə onlar istifadə edirdilər ki, bir atışı elənəndə mövqələrini tez dəyişsinlər ki, həmin yer tapıb vurmasınlar.
Onlar mülkü maşınlardan belə bu dərəcdə bu işlər üçün istifadə edirdilər. Hərbi isə öz yerində idi. Şəxsiyyəti ilə Tux kəndə tam boşalmamışdı. Səhər düşmən ailəgin, hakim nöqtələri ələ keçirmişik. Bunlar da qabaqçıdan öz təminatlarını edib, istehkamlarını hazırlamışdılar, səngərlərini qazmışdılar. Özləri üçün, belə deyək də, biz gələndə bizim üçün ölüm bölgəsinə girib, bizi məhv etmək üçün bütün yerlərə səpələnib, səngərlərini qazıb gözləyirdilər. Təpədən dırnağa kimi silahlanmışdılar. Həmin vaxtı səhər-səhər Alatoranın açılırdı. Düşmən əskərləri bizi görəndə biz 700 kü yüksəklinə tərəf gedib orada yoldaşlarımıza kömək eləyib oranı ələ keçirməliydik. Mən əllə işarə elədim ki, bunlara ki, gökü bunlardanıq. Əlmə işarə elədim ki, gəlin bəri. Bunlar biraz da bəri gəldi. Sonra sniper qrupunu göndərib onları məhv etdik. Ondan sonra hərbi sahədə ki, burada xüsusən altında qüvvələr gəlib yerləşib, vəziyyət başqa cürdür. Üzüm sahəsinin biz keçmək istəyirik 700 yüksəkliyinə, orada başladılar biz atəşə tutmağa. Atəş açıldı, atəş açılanda biz mövqeləndik, RPG-lərdən, pulemyotlardan başladılar atəş açmağa. Brigada komandirin əmrindən özümdən 5 nəfər götürüb sağdan manevr etməliydim. Düşmənin mövqələri o həmin istiqamətlərdə var idi. Amma biz bilmirdik orada adam var yoxsa yoxdur. Mən gəldim 5 nəfərimi götürüb özümlə bərabər sağ tərəfdəki setka kəsildi və oradan başladı manevrləməyə. Düşmənə iki tərəfdən manevrlədik. Həmin onların səngərinə çatanda mən onlara başladım Rusun da komanda verməyə. Çünki bilirdim ki, belə dayanıqlı əsgər ancaq onların muzul döyüşçülərdir. Ya hallıdılar, ya içkilidirlər. Bu sində komanda verində bunlar uca gördülər ki, sağdan da atəş gələr, uca mühasirəyə düşürlər. Başlılar mənim komandandan sonra ki, mən onları sində komanda verdim ki, əllərinizi qaldırın, təslim olun. O səngərdən çıxıb üz aşağı getdilər. Üz aşağı gedəndə biz başladıq bunlar atəş eləməyə, çünki bunlar təslim olmadılar. Atəş elədik, iki nəfər qaçıb snayperin səngərinə girdi, səngərini ələ keçirdik, bütün sursatları, yemək təminatları hamısı bizə qaldı. Sonra başlı buraları minatanla atəşə tutmağa, biz başqa yerdə mövqələndik, sursat təminatımızı gördük. Müəyyən bir istiqamətə çəkildikdən sonra ki, növbəti yerə hərəkət edəcək. Gördüm ki, yoldan Hadrut, belə deyək ki, Şuşa yolun üstüydü. Oradan bir nəfər danışa-danışa bizim dillə. Danışa-danışa, üz aşağı düşür. Üzüm tənəklərinin arasından məhvdələri kəsib, bir-iki sıra qabağa getdim. Tam yaxına baxım, görün bu kimdir, mən bu bizimkilərin danışığı deyil. Çünki biz aşağıda bazı bölgə seçmişdik. Şum idi, şumun aşağısı çaydı, kolluqdu. Əskər heyətimizi orada saxlamışıq, təminatımızın əskərlərini. Üstünlərindən baş sabit qoymuşuq. Bu, həmin istiqamətlərə başlayır hərəkət. Və danışır ki, mən Sumqayıtdanam, Sumqayıtda böyümüşəm, mənlə bir nəfər danışsın. Mən müharibə istəmirəm, torpaqlar sizindir, sizin torpaqlardır. Mənlə bir nəfər danışsın, məni bıraxın, gedim. Və bunun da bu 700-200-ənin sol tərəfindən də bunun arasından kör atışlar gəlir. Biz bunun niyyətini başa düşmədik. Mən bunu izləyə-izləyə buna paralel aşağı düşdüm, aram 100-150 metr olar. Ona parə özümü göstərdim, düşürəm aşağı. Çayın dibinə düşəndə iki nəfər yoldaşımız var idi. Dedim ki, bəs belə-belə. Bu ermənidir. Bunu gedək tutaq, danışdıraq. Onlar da dedilər ki, mənə dayı deyirlər. Dedilər ki, dayı, 5-6 dəqiqə səbir eləyək, ola bilsin, tələ də ola bilər. Tələ ola bilər. Görək, nə olacaq bunun axırı. Və gözlədik, ora yaxınlaşanda, oradan bizim mövqələrdən, əskərlərimizdən buna güllə atılan kimi o aşağı yatdı və toğun içindəki hərbi hissədən həmin istiqamətə bunu göndəriblər ki, kəşfiyyata, sən get ginən,
Sənə əgər ateş eləsənə, biz onların orada olub olmamağını bilək, həmin istiqamətə baskın edək. Mən bunun belə satqınçılığını gördüm, ona yaxınlaşıb, onu məhv elədim. Məhv etdim və hərbi hissədən bizə 6 dəfə baskın etdilər. Biz çox biz az bir sayda başladıq həmin baskınların qarşısını almağa, orada bizim yaralılarımız oldu. Həmin yaralıları müəyyən bir yerə kimi təxliyə etdik. Orada məsəl üçün qeyd eləməsinə Aslanov qalib qardaşımıza təxliyə etdik. Şükürlər olsun ki, mümkün də həyatda da çox ağır yaralanmışdı. Ağır yaralanmışdı. İnşallah tam sağalıb yenidən ya işinin başına qadar ya da həyatına davam edir. 6 dəfə hərbi hissədən basqının qarşısını aldıq və üstümüzdə o gün dedi ki, mən də bütün ciyərlərimə qədər soyuq tutmuşdum. Yaralarım, qəlpə yaralarım yeri sifətimdə, başımda hamısı irinləmişdi. İrinləmişdi. Yenə də onunla belə döyüşə davam edirdim özüm-öz istəyimlə. Ya şəhid olmalıq, ya qazi. Həmin vaxtı bir səs eşitdim. Dedim ki, bu bizim, baxın görün, təyarənimin səsi, bizim təyarədir bu. Elə bilim, təyarə səsidir. Paltarımı çalıb erməninin, götürdüm oradan avtomobilin içərisindən silahını götürdüm. Buşlatını götürdüm, əlimə gəlmiş ki, öz formam quruyana qədər bu əlimdə qalsın. Həmin vaxtı səs gəldi, elə bilim ki, təyarə səsdir. Düşmənin tankla hərəkət edib, gəlib hərbi hissəni həmin istiqamətdən çıxarmağa. Onlar da elə bilər ki, biz yolu bağlamışıq və orada müdaxilə edib canlı qüvvəsini oradan çıxarıb aparmaq istəyirdi. Həmin bu vaxtda ateş olundu tankdan. Ateş olunanda mərmi bizdən çox qabağa düşdü və başladı üstündəki PKT ilə ateş açmağa. Açanda ağaçları elə bilsən ki, lezva kimi biçir. Onun yeri dəyib mərmisinin parçalanmasından dizimdən də yaraldı. İkinci mərmisindən yenə də başımda çox böyük bir ağırlar əmələ gəldi. İstər-istəməz öldüm. Naxçıvan heyətindən RPG götürüb ona müdaxilə etdik. Müdaxilə edəndən sonra tank sıradan, ikinci mərmidən sonra çıxdı. Onlar sakitləşdilər. Və oradakı canlı qüvvəni müəyyən birini, hissəsini məhv etdik. Məhv edəndən sonra biz yaralarımızı götürüb təhlükəsiz bir bölgədə çəkilmək məcburiyyətində qaldıq. Kolların arasında onların artilleriyalarının əvvəl yerləşdiyi yeri tapdıq. Həmin yerdə yerləşdiyi yaralarımızı, öz yaramızı ictibi yardım göstərildi. Səhərsi gün yaralıların təxliyəsi, yaralıların təxliyəsi əmri verildi və düşmən bütün yolları başladı minalamağa. Mən də o yaralıların içərisində idim. Orada 16 yaxında şəhidlərimiz vardı. Şəhidləri qoyub özümüz də yanında qalırdıq. Gecə yaralılarımız qan tirmədən keçilməsin deyənə yaralılarımızı götürdüb müəyyən şəxslərlə başladıq hərəkətə. Xəbər gəldi, yollarda mina var. Təxliyə gələn avtomobil minaya düşüb. Mən dedim ki, mən istehkamçıyam. Yolda mina olsa, mən onu təmizləmək üzrə qadirəm. 10 metr yerirdim. 10 metrdən sonra dizim yerə gəldi, yerimirdi. Dizimdə də qəlpə, qan axma, bütün yaralar irinləyib qızdırma. Ciyərlərimdə pneumoniya olub soğuqdan. Neçə gün açsız qalmışdıq. 10 metr elə getdik. Səhərə yaxın idi. Təxliyə avtomobili gəldi. Getmək istəməsəm də küçük rütbəli zabitlərimizdən boynum qucaqlı bölüb məni təxliyə elədi. Əhməd Bəyli qosmuna təxliyə olundum. Orada ilk tibbi yardım göstərildi. Özümü bir iki gün ərzində toplanan sonra özüm öz istəyimdən oradan yenidən döyüşçü yoldaşlarımın yanına getməyi qərarlaşdırdım və çıxdım. Başqa bölmələrə qoşuldum. Biz ucu qırmızı bazardan
Şuşa istiqamətində hərəkət edirdik. Kim mən də yoldaşlarımızla gedib yoldaş əvvəlki öz bölməmə çatmalı idim. Şuşa tərəfində onda artıq çox qızğın döyüşlər gedirdi. Düşmən 360 dərəcə hər bir tərəfdən artilleriyalardan istifadə edirdi. Mərmi hardan gəlirdi? Bütün gücü də vermişlər ki, Şuşanı verməsinlər. Şuşanın aşırımlarının hamısını avtomobillərin yanacaq şlanqını kəsib 45 dərəcə saxlamışdılar ki, burada pexotanın, piyadaların və texnikanın hərəkətini məhdudlaşdırsınlar. Xüsusən də qüvvələr kəndirlərlə sıldırım qayalara marşrutlar seçib oralardan qalxdı. Biz də oradan istifadə edib Şuşanın kəndlərində, Malıbəyli istiqamətində artilleriya mərmisinin yanımıza düşməklə yenidən əyağından, topuq sistemindən çox güclü yaralandım. Başımdan qapalı kəllə beyin travması aldım. Huşumu itirdim. Özümə gələndə Füzuli rayonunun diaqnostikasında Gözümü orada açdım, yoldaşlarım tərəfindən mənlə gedən başqa bölməyə qoşulmuşdum. Həmin bölmə tərəfindən təxliyə olundum. Və oradan da təxliyə olunduq Bakı şəhərinin hərbi klinik hospitalına. Burada da müalicəmizi aldım. İndi müharibə qazısı kimi ordu sıralarından təxris olmuşam. Yenə də müharibə olarsa, torpaqlarımızı azadlığında döyüşməyə hazıram. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şifa versin.